Afarızı, Serkan, Kerem oğlu, onu tənqid edən əməkdar artist Teymur Əmrağa cavab verir. Biqaz xəbər verir ki, Serkan Show News verilişində müğənninin sözlərinə cavab olaraq bu sözləri deyib. Teymur Əmrağın çox gözəl yaddaşı var. Bir də görürsən ki, mənə deyir ki, filan kəs neçənci ildə doğulub. Cavabında deyirəm ki, cəhənnəm ol, əzəb edirəm, bilmirəm. Sənin həyatda nə problemin var? Arvad, uşaq, ailə problemin yoxdur. Başın boşdur. Məlumatları ora yükləyirsən. Mənim isə başım doludur. İçərisində yer yoxdur. Mənə deyir ki, sən ali məktəbə daxil oldun, oxumadın. Teymur, sənin işin gücün yox idi deyə gedib oxudun. Mən elə bir vaxtda ali məktəbə daxil oldum ki, ailə bir tərəfdə, atam da itirdim. Mən o zaman oxumaqla yoxsa problemlərimlə məşğul olmalı idim. Sənətkar olmaq üçün sənətkar doğulmaq lazımdır. Sınıqçının yanına gedəndə ondan ali diplom tələb edirik.